əgər sizin hələ də işə ehtiyacınız varsa, o zaman Azərtə gəlsin, kimə müraciət eləyək? Tapdıqla işverən. Bizim işverən Tapdıqa müraciət edin, əlbəttə ki. Həftənin 7 günü, gün 24 saatı 92-46-ya işverən sözünü yazmaqla, rahatlıqla özünüzə istənilən sahədə, istənilən məkanda iş tapa bilərsiniz. Bax, növbədə isə Tapdıq kimlərə iş tapıb? Gəlin elə işverənin təqdimatında izləyək. Bir insan üçün ən xoşbəxt anlardan biri də özünə uyğun işin olmasıdır. Bəzən iş tapmaq çətin olduğundan axtarış bizi yora bilər. Biz isə sizi bu çətinlikdən qutararaq iş tapmağa kömək oluruq. Elə Pərvizə kömək olduğumuz kimi. Sağ olsunlar, mənə köməkçilik etdilər. İş qrafikinə uyğun, mənim saatlarıma uyğun iş tapmaq üçün. Biz vəzifəmizi məsuliyyətlə yerinə yetirdik və inanırıq ki, Pərviz də işinə ciddi yanaşacaq. Hər bir insanın iş öncəsi təlim keçməsi də mütləqdir. Şirkətin təlim departamentinin şöbə müdürü Lalə xanımın sözlərinə görə, könüllü keçirilən təlimlər işlə təmin olunduqdan sonra da iş axtaranların köməyinə çatır. Biz də onların istəyini nəzərə alaraq ki, işlə təmin olmaqları daha rahat bir şəkildə alınsın deyə bu təlimləri 2 gün ərzində 1 saat yarım civarında keçiririk və təlimlərin mövzusu ondan ibarətdir ki, marketinq, motivasiya, uğurlu olmanın sirri, təməl davranış və satış və onun təşkili. Yeni işə qəbul zamanı işləyəcəyimiz komandanın psixologiyasına da mütləq bələd olmalıyıq. Çünki hər bir sahədə də uğur qazanmaq ətrafın sənə və sənin onlara olan münasibətindən asılıdır. Adaptasiya dövrü hər bir insanda qısa müddətli də ola bilər, uzun müddətli də ola bilər. O adaptasiya dövrünü keçdikdən sonra artıq insan başqalarının da xarakterinə adaptasiya olma dönəmi başlayır. İş proseslərində xoşa gəlməyən hadisələrlə rastlaşmaq olar. Birinci növbədə baxmalısınız ki, o insanın idi. O ən pis hərəkətləri birinci növbədə nümayiş elətdirir, yoxsa daha çox mədəniyyətinə, eyni zamanda səbirinə, təmkininə üstünlük verir. İlk iş günümüzdə kollektivin güvənini və sevgisini qazanmaq da önəmlidir. Əlbəttə, bu artıq işini tapanlara aiddir. Əgər siz hələ də işsizsinizsə, o zaman 92-46 nömrəsinə işverən yazın. Yazın ki, sizdən də xəbərdar olaq.